Xəzər regionu Azərbaycan üçün strateji baxımından çox əhəmiyyətlidir. Təəssüf ki, Xəzər dənizinin hüquqi statusu hələ də öz həllini tapmayıb. Amma iki tərəfli müqavilələrlə sahilyanı ölkələr öz sektorlarını müəyyənləşdiriblər. Bu fikirləri Strateji Araşdırmalar Mərkəzinin direktoru Fərad Məmmədov, Konrad Adenauer Fondu və Strateji Araşdırmalar Mərkəzinin əməkdaşlığı çərçivəsində Xəzər regionunda əməkdaşlıq, milli perspektivlər və birgə çağırışlar mövzusunda keçirilən konfransda dilə gətirib. Fərad Məmmədov Azərbaycanın Xəzəryanı dövlətlərlə sıx əlaqəsinin olduğunu xatırladıb. O, Azərbaycanın həyata keçirdiyi layihələrin məhz milli maraqlara və bu dövlətlərin mənafiyinə uyğun keçirildiyini söyləyib. Əlbəttə, 90-cı illərdən bu yana ticari əlaqələr Xəzər dənizinin əsas mövzulardan birini təşkil edibdir və Azərbaycan Respublikası da Xəzər dənizində ən böyük portu tikməklə yaxın gələcəkdə nəqliyyat infrastrukturunun Xəzər dənizində prioritet məsələ kimi qiymətləndirilməsinin tərəfdarıdır və bu istiqamətdə də çalışır. Burada bütün Xəzəryanı dövlətlər bu yollardan istifadə edə bilər. Digər tərəfdən, necə ki Şərq-Qərb, eləcə də Cənub-Şimal nəqliyyat dəhlizi də məhz Xəzəryanı ölkələrin ərazisindən keçərək hər bir dövlətə öz xeyrini verə bilər. Konrad Adenauer Fondunun regional proqram direktoru Canan Atilqan isə bildirib ki, Avropa İttifaqı Cənubi Qafqazda münaqişələrin həllində, regionun inkişafında və iqtisadi diversifikasiyanın dəstəklənməsində daha fəal rol oynamalıdır. Strateji Araşdırmalar Mərkəzinin elmi işçisi Azad Qəribov isə diqqətə həyata keçirilən layihələrə yönəldib. O, Ələt qəsəbəsində inşası davam edən limanın azad ticarət sahəsi olacağını söyləyib. Ələt limanı azad ticarət sahəsi olacaq. Bu liman Bakının cənubunda yerləşdiyindən Azərbaycan dəmir yolu sisteminə çox yaxşı çıxışı var. Bu layihənin 76 milyon dollar maya dəyəri var. Konfrans Xəzər regionunda təhlükəsizlik strategiyaları və strukturları, milli perspektivlər, regional əməkdaşlıq və xarici faktorların rolu mövzusunun müzakirəsi ilə davam edib. Nərmin Əhmədli, Şakir Qurbanov, Elvin Acəliyev, Yurd Xəbər.